Salam dostlar, xoş gördük. Sizə bir açıqlama vermək istəyirəm. Mən fikir vermişəm, bəzən çox sərt videolar çəkəndə bəzi tamaşaçılar, yəni çox az bir qisim fikirlərimə etiraz edir və normal şəkildə fikirlərini şərh bölməsində yazırlar. Mən də təbii ki, onların adam balası olduqlarını görüb normal şəkildə onlara cavab yazıram. Yəni fikrimdə qalıram təbii ki, amma mən də etirazımı bildirirəm normal şəkildə. Amma bir də görürsünüz ki, hansısa IQ səviyyəsi aşağı olan, təhsili sıfır, küçə iti kimi qorxusundan ona buna hürən, bir monitor binamısı gəlib ağzına gələni yazır, təhqir edir. Mən də təbii ki, o şərhləri görəndə 5 qat cavab verib sonra blok edirəm. İş burasındadır ki, bu küçə itlərinin əksəriyyəti öz gerçək ad və soyadları, yəni profil şəkilləri ilə yox, saxta səhifələrlə şərh yazırlar. Çünki qorxaqdılar. Bayaq dediyim kimi, küçə itləri kimi hürən, amma bir dənə daş atan kimi qorxub qaçan varlıqlardır. Həmin küçə itləri həyatda heç bir şey əldə eləməyiblər, uğurları yoxdur, yalnız ona buna ilişən monitor binamuslarıdır. Sizi əmin edirəm ki, həmin o küçə itlərinin əksəriyyəti mənlə üz-üzə gəlsə, altına batıracaq və təbii ki, biri qarşıma çıxsa, mən onunla söhbət edib başa salmayacağım, yəni fiziki şiddət göstərəcəm. Amma bilirəm ki, çoxu qorxaqdır, bəlkə də dəfələrlə, elələri ilə harınasa rastlaşmışam, sadəcə mən tanımamışam, amma o mənim kim olduğumu bilir, çünki YouTube-da filan görüb. Mən isə onu tanımadığıma görə yan keçmişəm həmin adamdan. Əziz dostlar, mənə dəyər verib marifçi deyən dostlar da var, çox sağ olsunlar, amma mən özümü marifçi saymıram. Marifçi olmaq üçün dahi olmaq lazımdır. Mən sadəcə bizim dilimizdə olmayan, amma çox istifadə edilən söz haqqında danışdım keçən dəfə. Amma bəzi cahillər fikirlərini təhqirlə yazdılar. Çünki qoyun gəlib, qoyun gedəcəklər. Söhbət fikirlərini təhqirlə yazan küçə itlərindən gedir. Dostlar, bundan sonra hər gün saat 16:00-dan sonra video yayımlayacağım. Odur ki, kanalıma abunə deyilsinizsə, mütləq abunə olub zəng butonunu açın ki, hər gün video paylaşan kimi xəbəriniz olsun. Diqqətinizə görə təşəkkürlər. Sağ olun.